Hansı sual cümləsinə söz cümlə ilə cavab vermək mümkün deyil. Kimə gedəcəyik? Bəli. Gələcək gün romanı oxuyacaqsan? Xeyr. Xəstələnmisən? Hə. Yorulmusuz? Bəlkə də. Nə vaxt qayıdacaqsan? Sabah. Buradakı diqqət etməniz gereken şey nədir? Bilirsiniz ki, sual cümlələri 3 yolla yaranır. İntonasiya vasitəsilə, sual ədatları vasitəsilə, 3. Sual əvəzlikləri vasitəsilə, intonasiya vasitəsilə. Bilirsən, xəstələnmisən, sual ədatı. Məyər görmürsən, yəni sən bunu bilirsənmi kimi cümlələr. Sual əvəzliyi. Necəsən, sən bugün hara getmişdin? Əgər intonasiya və sual ədatları ilə yaranırsa, bayaq çəkdiyim nümunə kimi, xəstələnmisən? Hə. Sual ədatı. Gəlirsənmi? Xeyr. Hər iki variantda siz cavabı söz cümlə ilə verə bilərsiniz. Söz cümlə nəyə deyilir? Bəzi modal, nida və əsasən də təsdiq və inkarlıq bildirən ədatlar vasitəsilə. Bəlkə də afərin, aha, ay aman, vay vay, bəli, xeyr kimi cavablarla. Lakin əgər sual cümləsi əvəzlik vasitəsilə düzəlibsə, sən heç vaxt ona sual söz cümlə ilə cavab verə bilməzsən. Nə vaxt qayıdacaqsan? Hə. Nə vaxt qayıdacaqsan? Yox, yox. Nə vaxt qayıdacaqsan? Afərin deyə cavab verə bilərikmi? Xeyr, təbii ki. Sual əvəzliyi nəyi tələb edirsə, sənin borcundur ki, eyni cavabı ona verəsən. Sabah qayıdacam. Nə vaxt qayıdacaqsan? Bir gün qayıdacam. Hara gedirsən? Kəndə gedirəm. Neçə yaşın var? 15 yaşın var kimi nəyi soruşursa, eyni cavabı vermək məcburiyyətindəsən. Bu sual modeli də buraxılış imtahanına tez-tez gələn sual modellərindən biridir. Bəzən isə səndən sual cümləsini kompleks sual cümləsi olaraq istəyir. Kompleks sual cümləsi nədir? Bütün sual cümlələrinin içərisində intonasiya onsuz da var. Əgər sən eyni zamanda həmin sual cümləsinin içərisində ədatı və sual əvəzini görə bilirsənsə, bunlara kompleks sual cümlələri deyilir. Hər hansı bir nümunəni yazsaq, bəs sən necə edəcəksən tipli cümləni biz görəriksə, burada həm ədat var, həm də sual əvəzliyi var. O zaman biz buna nə deyirik? Kompleks sual cümlələri demiş oluruq. Lakin testlərdə işləmisinizsə, bəzən qabağınıza belə bir şey də çıxa bilər. Bu ən çox da blok imtahanına gəlir, çox buraxılışa inanmıram suallar. Kimin gəldiyini bilirsənmi? Və səndən soruşur, sual cümləsi nə vasitəsilə yaranıb? Sən təbii ki, həmən burada kimi görürsən, həmən də burada mını görürsən və deyirsən ki, kompleks sual cümləsi deməli nə bu? Həm əvəzliyi var, həm də ədat var. Lakin bu belə deyil. Bu cümlə ədat vasitəsilə yaranıbdır. Çünki sual əvəzliyi, sual cümləsini yaratmaq məqsədi ilə istifadə olunmuyubdur. O, birləşmənin asma tərəfi kimi istifadə olunubdur. Birləşməni əmələ gətirmək üçün istifadə olunubdur. Dolayısıyla da bu cümlədə sual ədatı vasitəsilə yaranan bir cümlədir deyə bilirik. Burada sual əvəzliyi cümləni yaratmaq məqsədi ilə istifadə olunmuyub. Birləşməni yaratmaq məqsədi ilə istifadə olunub.